Sosial şəbəkə fenomeni Bayram Nurlu bir neçə həftə əvvəl keçirdiyi bədən şəkilləndirmə əməliyyatından sonra ilk dəfə yeni görünüşü ilə video paylaşıb. Show News az xəbər verir ki, video görüntüdən Bayram Nurlunun artıq çəkidən azad olunması ilə bədən quruluşunun dəyişliyi aydın görünür. Videosunu paylaşan Bayram bədənini sığortalatdıracağını da bildirib. Həmin görüntüləri təqdim edirik.